Erdoğan deyib ki, bu mübarizədə 12.900 terrorçu məhv edilib, 1.300-ü yaralanıb, 1.300-ü sağ olaraq ələ keçirilib, 2.432-si isə təslim olub. Türkiyə prezidenti deyib ki, indiyədək ölkəsinin daxilində və xaricində terrorçulara qarşı aparılan mübarizə əməliyyatlarında ümumilikdə 1.259 nəfər şəhid olub. Onlardan 401-i hərbiçi, 403-ü jandarma, 116-sı əmniyyət mütəxəssisidir. Bu mərhələdə 770 vətəndaşımız həyatını itirib, 5.000-dən çox insanımız yaralanıb. Buradan rəqəm olaraq səsləndirdiyimiz hər bir şəhidimizin, qazimizin, hətta terrorçuların belə canlı insan olduğunu, onların həyatından söhbət getdiyini əsla unutmuruq. Bizim əlimiz heç bir günahsızın qanına batmayıb. Mədəniyyətimizin təməlində insanı yaşat ki, dövlət yaşasın anlayışı var. Terrorla mübarizə məsələsi gündəlik polemikalardan yüksəkdə durması lazım olan və vacib olan milli məsələdir.